Yaşad fondu vasitəsilə vətən müharibəsindən ötən müddətdə 200-ə yaxın həmvətənimiz müalicə üçün Türkiyəyə göndərilib. Bunu ilk dəfə təşkil olunan Azərbaycan-Türkiyə Səhiyyə Biznes Forumu və sərgisinin açılış mərasimində Səhiyyə Naziri Teymur Musayev bildirdi. Onun sözlərinə əsasən bu əməkdaşlıq COVID-19 pandemiyasında da özünü müsbət tərəfdən göstərib. Onların böyük əksəriyyəti müalicələrini başa vuraraq vətənə geri dönmüşdülər. Sağlamlıqlarına qovuşmuş şəxslərin arasında hər zaman dövlətimizin diqqət və qayğısı ilə əhatə olunan şəhidlərimizin ailə üzvləri də yer alır. Türkiyəli həmkarlarımızla əməkdaşlıq COVID-19 pandemiyası dövründə daha intensiv xarakter almışdır. Bu dəstək özünü istər Türkiyəli həkimlərin bilik və bacarıqlarını Azərbaycanlı mütəxəssislərlə bölüşməsində, İstərsə də xəstəliyin diaqnostika və müalicəsi üçün tələb olunan test dəstlərinin və tibb avadanlıqlarının təchizatına göstərmişdir. Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca çıxışı zamanı qeyd etdi ki, Türkiyə və Azərbaycan dövlətləri iki önəmli güc mərkəzidir. İki ölkə arasında hər sahədə olduğu kimi tibb sahəsində əlaqələr yüksələn xətlə davam edir. Qardaş, Azərbaycandakı Türk yatırımlarının toplam tutarı 12 milyar doları geçmiş, Türkiye'deki Azerbaycan yatırımları ise 20 milyar doların üzerindedir. İkili ticaret hacmimiz ise 5 milyar dolar civarındadır. Türkiye ve Azerbaycan ilaç, tıbbi malzeme ve cihaz, kozmetik, sağlık bilişim sistemleri, uluslararası hasta tedavisi ve sağlık yatırımları alanlarında karşılıklı birer ticari partnerdir. Bu tür etkinlikleri belirli aralıklarla tekrarlayarak Cumhurbaşkanımız Sayın Recep Tayyip Erdoğan ve Sayın İlham Aliyev tarafından koyulan ticaret hacminin 15 milyar dolara çıkarılması hedefine de katkı sağlayacağımıza yürekten inanıyorum. Qeyd edək ki, Azərbaycan-Türkiyə Səhiyyə Biznes Forumu öz işini sentyabrın 23-də Şuşada davam etdirəcək.